Salmez dostlar, her birinizi yeni bir AutoCAD dersinde hoş gördük. Bu dersimizde biz tekst aleti ile tanış olacağız. Tekst aleti AutoCAD'la yazılarımızı yazmak için istifadə etdiyimiz alətdir ve bir çox çertiyoclarda, çizgi nümunelerinde biz tekst aletinden istifadə edirik. Eğer siz daha önce de Microsoft Office programları ile işlemişsinizsə, tekst aleti de sizlere çok sadə gelecek. Tekst aletini seçmek için Annotation menüsüne gelirik ve burada tekstin üzerine bir defa tıklayırıq. Bir dəfə tıkladıqdan sonra bizə hansısa hissədə bir pəncərə açmağımızı istəyir proqram. Gəlirik burada mouse'un sol düyməsini bir dəfə klik edirik və bu şəkildə bir pəncərə açırıq. Bundan sonra isə artıq bizim gördüyünüz kimi yazı hissəmiz ekranda burada görünür. Tutaq ki, buraya kanalımızın adını yazıram. Bu şəkildə deyək ki, tekst yazdım. İndi tekstimdən çıxmaq istəyirəmsə, mouse'un sol düyməsi ilə kənarda bir yerə tıklayıram və bu şəkildə gördüyünüz kimi tekstim yazılmış olur. Amma ola bilər ki, bizim ekranda çox böyük cizgilərimiz olsun və bu yazımız həmin cizgiyə görə çox kiçik olsun. Tutaq ki, mənim bu şəkildə belə bir rektangılım var. Mən bu rektangılın adını burada yazmaq istəyirəm. Tekstimi move aləti ilə gətirib burada rektangılın üzərinə yerləşdirirəm. Bu gördüyünüz teksti böyütməyin iki yolu var. Birincisi, ən sadə yolu budur ki, biz scale alətini seçirik. Yəni miqyas vermə, ölçüləndirmə aləti. Gəlib tekstimi seçdim və digər cizgilərdə istifadə etdiyimiz kimi burada da ya rəqəm yazıb onu tutaq ki 10 dəfə böyük deyə bilərəm və yaxud da ki təxmini olaraq göz ayarı olaraq ölçüsünü dəyişə bilərəm. Həmçinin bunu bu şəkildə scale ilə kiçildə də bilərəm. Amma ən yaxşı və ən belə deyək doğru üsul tekstin içərisinə daxil olub onun ölçüsünü burada dəyişməkdir. Gördüyünüz kimi teksti yaratdıqdan sonra bizim bu şəkildə bir pəncərəmiz açılır və biz tekst üzərindəki dəyişiklikləri burada edə bilirik. İndi sizlərə əsas burada bilməli olduğumuz bir çox şeyi göstərəcəyəm. Bu hissədə gördüyünüz kimi biz tekstin ölçülərini dəyişə bilirik. Amma bunun üçün gərək burada olan bütün yazını seçək. Əgər burada böyük yazımız varsa Ctrl-A deyərək bütün oranın daxilində yerləşən bütün yazıları seçə bilərik. Gördüyünüz kimi ölçü 0,2-yə bərabərdir. Biz bunu tutaq ki, gətirib 5 eləsək və kənara tıklasaq. Ölçünün dəyişməməsinə səbəb burada 5-i yazdıqdan sonra Enter-i tıklamamağımız idi. 5 yazdım, Enter-i tıkladım. Gördüyünüz kimi bu dəfə ölçüm daha çox böyük olmuş oldu. Ona görə yenə də bura daxil oluram. 5-i eləyirəm 2,5. Yenə Enter-i tıkladım. Bu şəkildə ölçünü dəyişə bildim. Əgər bizim yazımız uzun olarsa, o zaman buradan gəlib, gördüyünüz kimi burada ox işarəsi var. Bu oxdan tutub onu bu şəkildə uzada bilərik. Bu şəkildə bizim yazımız tam olaraq buraya yerləşər. Əgər bu oxu kiçildərsəm, gördüyünüz kimi yazının ikinci hissəsi aşağı keçmiş olacaq. Bunu da burada əl ilə tənzimləyə bilərik. Yazıya yenidən daxil oldum. Burada mask hissəsi var. Mask hissəsi arxa fona rəng verməkdir. Mask hissəsinə daxil olub burada əgər use background mask desəm və rəngi seçsəm, tutaq ki, sarı etdim, OK tıkladım. Gördüyünüz kimi yazımın arxasında bir sarı hissə yarandı. Az öncə göstərdiyim oxu kiçildərək o sarı hissənin ölçüsünü də burada aradan qaldıra bilərik, kiçildə bilərik. Ctrl-Z edib geri qayıtdım. Burada yazımızın gördüyünüz kimi şriftini qalınlaşdıra, onu italik yazı formasına keçirdə bilərik. Bundan başqa altından xətt, üstündən xətt kimi seçimlərimiz var ki, hansı ki bunlar ilə Word-də və digər Microsoft Office proqramlarında da olan şeylərdir. Üzərindən xətt çəkmək seçimi var. Burada biz qüvvət və yaxud da ki aşağısında nəsə rəqəm yaza bilərik və yaxud da hərf yaza bilərik. Bunu eləmək üçün isə bu şəkildə eləyirik. Tutaq ki 5 üstü 4 yazmaq istəyirik. 5 yazdım. Əgər 4-ü onun üzərinə yazacamsa, digər proqramlarda məsələn biz burada üstə keçib sonra yazırdıq. Amma burada ilk öncə onun yanında yazırıq. Daha sonra nəyi üstə keçirmək və yaxud da alta keçirmək istəyiriksə onu seçib buradan ya üstə tıklayırıq ya da ki alta tıklayırıq. Bu şəkildə gördüyünüz kimi qüvvət və yaxud da ki əmsal yaza bilərik. Bundan başqa burada hansı seçimlərimiz var? Ctrl-Z edib yenidən sözümə qayıdıram. Bütün hərfləri böyüklə yaz, bütün hərfləri kiçiklə yaz seçimimiz var ki, bu da digər həmçinin proqramlarda olan xüsusiyyətdir. Burada gördüyünüz kimi yazımızın şriftini dəyişə bilərik. Məsələn, hal-hazırda Arial-dadır. Mən bunu Montserrat-a tutaq ki, keçirdə bilərəm. Amma seçili halda olmasına diqqət yetirək. Tutaq ki, Montserrat elədim. Fərqli bir yazı stilinə keçmiş oldum. Buradan gəlib yazının rəngini dəyişə bilərik. Tutaq ki, bu şəkildə rəngini dəyişirik. Bura bizim layerlərimizdir. Hansı ki, bu haqda layerlər mövzusunu keçəndə danışacağam. Bu yazımızın yerləşmə formasıdır. Hansı hissədə yerləşsin. Məsələn, mərkəzə alısı, alaq, sağda, solda və yaxud da ki, tam olaraq bütün yazılar eyni, sonluqlar eyni sırada olsun kimi seçimini edə bilərik. Tekst menüsünde ən əsas bilməli olduğumuz şeylər əslində bunlardır. Digər hissədə olan şeylər demək olar ki, çox nadir hallarda istifadə olunur. Yəni, cizgilərimizdə bu hissəyə qədər bilməyimiz
bizim işimizi görəcək. Sonda qeyd etməli olduğum hissə isə simvollar hissəsidir. Hansı ki biz ola bilər ki çertiyoclarımızda və yaxud da ki formullarımızda bəzi simvollardan istifadə edəcəyik. Simvolları buradan tapıb tekstimizə gətiririk. Tutaq ki mən burada plus minus işarəsi qoymaq istəyirəm. Plus minus 5 yazmaq istəyirəm. Gəlin simvol hissəsinə burada hazır seçimini edirəm. Qarşımızda belə bir pəncərə açılır və bu pəncərədə bir çox simvollar var. Bizə lazım olan simvolu buradan tapırıq. Məsələn, plus minusu tapdım. Üzərinə bir dəfə tıklayıb select deyirəm. Daha sonra isə kopya tıklayıram və X-i vurub buradan çıxıram. Gəlib burada Ctrl V eləyirəm. Gördüyünüz kimi həmin o simvolumu buraya gətirmiş oldum və indi qarşısına bir rəqəm yaza bilirəm. Bu şəkildə dostlar, text menyumuz belə işləyir. Text menüsü haqqında cizgi nümunəsi və yaxud da ki, textləri cizgi nümunələrimizdə necə işlədirik? Bu haqda növbəti videomda sizlərə məlumat verəcəyəm. Əgər videolarımızı və kanalımızı faydalı hesab edirsinizsə, kanalı dostlarınızla paylaşmağı, videolara bəyənmə atmağı və həmçinin özünüz də abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız olarsa, videonun altındakı şərh hissəsində qeyd edə və yaxud da ki, aşağıda yerləşdirdiyim linkdə Telegram qrupumuza daxil olaraq orada mənə ünvanlaya bilərsiniz. Növbəti dərs videolarımızda görüşmək ümidi ilə hələlik.